Ukrayna prezidenti Volodymyr Zelenski Xarkov vilayətinə səfər edib. Bu barədə o Facebook hesabında yazıb. Zelenski işgüzar səfəri çərçivəsində Ukrayna hərbiçilərinin mövqelərinə baş çəkib. O bölmələrin məsuliyyət zonasında əməliyyat şəraiti ilə tanış olub. Zelenski hərbiçilərə dövlət mükafatları və qiymətli hədiyyələr təqdim edib. Ukrayna müdafiəçiləri ilə söhbət edib. Hər birinizə xidmətinizə görə təşəkkür etmək istəyirəm. Siz hamınız dövlətimiz üçün öz həyatınızı riskə atırsınız. Ukraynanın müstəqilliyini qoruduğunuz üçün təşəkkür edirəm. Özünüzə yaxşı baxın, prezident deyib.